Əməkdar artist Qorxmaz Əlili heç vaxt heç yerdə verilişində qonaq olub. Big Az xəbər verir ki, veriliş zamanı maraqlı anlar yaşanıb. Belə ki, aparıcı Qorxmaz Əliliyə İzzət Bağırovu bəyənirsiniz ya yox sualını ünvanlayıb. O, bu suala cavab vermək istəmədiyini bildirib. Əlavə edib ki, ondan soruşmaq lazımdır. Ziyarətə özün getmişdin, Eldar Mansurovun evinə özün getmişdin, Novruz bayramında özün efirə çıxmışdın. Məlum olub ki, əməkdar artistlə müğənni arasında qalmaqal yaşanıb. Qorxmaz Əlili bildirib ki, əgər İzzət Bağırov studiyaya gəlsə, o efiri tərk edəcək. Daha ətraflı baxmaq üçün videonu təqdim edirik.